Dostlar, hər vaxtınız xeyir olsun. Allah bütün təsərrüfatla məşğul olanların malına, mülkünə bərəkət versin. Buyurunuz. Mey təmiz Xarkov xoruzları, çolpaları. Bəli, bu günləri tam tamına 3 aylıqdılar bunlar. 3 aylıq heyvanlardır. Xoruzlar nisbətdə, fərələrə nisbətdə çoxdur. Tam sağlamdılar, bütün vaksinasiyalar olunub. Necə ki, hal-hazırda təmiz havada eşələnirlər. Eşələnirlər, belə desək. Bəli, aralarında qara Xarkovu da var gördüyünüz kimi. O da bu fərədir. Demək, xoruzları, bəli, xoruzları satıram. Xoruzları çox olduğuna görə fərələri satılmır. Necə ki, fərəsi saxlayıram. Ana sürü kimi saxlayıram bunları. Əlaqə nömrələrini qeyd eləyin zəhmət olmasa. Kiməsə maraqlı olsa, kimsə almaq istəsə. Əmirzanda yerləşir bu sürü. Deməli, 055 200 13 33. Kimə maraqlı olsa, kim istəsə götürməyə. Belənsində tam sağlam heyvanlardılar bunlar. Şükürlər olsun ki, hələ bir ölüm itim faktoru qeyd alınmayıb. Hamısı vitaminli sudur, vaksinləridir. Hamısını eləmişəm. Təxmini götürsək 30, 40, 50 dənə satmaq olar. Deməli, xoruzun bir dənəsi, xoruzun bir dənəsini 15 manatdan. Bəli. Çox götürən olsa münasib eləmək olar. 3 dənə, 5 dənə götürən üçün təbii ki, yox. Hamısını götürən üçün biraz da münasib edərəm. Buyurun dostlar.